sizə bitkilərin tozlanmasında iştirak edən heyvanlar haqqında maraqlı faktlar söyləyəcəyəm. Tropik ölkələrdə yaşayan kalibri quşlarının uzun dindiyi nektarlığı çiçəyin lap dərindliyində yerləşən bitkilərin tozlanması üçün ideal quruluşdadır. Ophris cinsindən olan orkide bitkisi torpaq arılarının dişisinə bənzəyir. Cütləşmək üçün gələn erkək pər onun üzərinə qonduğunda bədəni tozcuqlara bulaşmış olur. Sonra o başqa bir orkide bitkisinə qonur. Beləcə bu bitki də öz aldadıcı görünüşü ilə erkək torpaq arılarından istifadə edərək tozlanmasını təmin edir. Maraqlıdır ki, həşəratların bu zaman çıxardığı rəjilçı səsi bitkilərin tozcuqlarını səpələməsinə səbəb olur. Bu səsi hətta kamerton vasitəsilə etdikdə belə tozcuqlarını vermək istəməyən bitkilər onu buraxırlar. Taylans meşələrində olan bitkilərin yarısını yarasalar tozlandırır. Gecələr bal solan yarasalar öz yuvalarından çıxaraq bitkinin balını yalayır. Bitkilərdə bu balı çün xüsusi liflə ifadə edir və bu yolla yarasaları bir çiçəkdən başqa bir çiçəyə qolmağa məcbur edir. Yüzlərlə çiçəyin tozlanmasına səbəb olurlar. Bu bitkilərin yarasaları cəlb etmək üçün səs dalğalarını yansıdan xüsusiyyətə sahib olduqlarını da qəlim adamları təsdiq etmişdirlər. Keçə zamanda yarasalar bu qonaqlığın qarşılığı olaraq bitkinin içərisinə nəcis buraxırlar və bu bitkilərin ehtiyac duyduğu azotu vermiş olurlar. Beləliklə qarşılıqlı yardımlaşmaya dayanan bu münasibət hər iki tərəfin yararlandığı ortaq həyat nümunəsini ortaya çıxarır. Kəpənəklər bal arılarından sonra tozlanmada iştirakına görə ikinci yerdədirlər. Nektarlıq çox zaman çiçəyin dibində yerləşir və çox az miqdarda ifraz olunur. Hər bir çiçək yalnız öz növündən olan bitkinin tozcuğu ilə tozlana bilər. Bəs əşəraratlar tozcuqları daşıyarkən bunu necə tanıyırlar? Bunun üçün onlarda mükəmməl rəng və qoku həssaslığı yaranmışdır. Təbiətdə hər şey ideal harmoniyada və əsrarəngizdir.